Mən ötürdüm uşaqlarını, əsgərliyə göndərdim uşaqlardan, biri də şəhid olmadı, Allah eləndir. Çünki o burada bir haşiyyə demək. Mən anam Qoç babanın nəvəsidir. Quşçudaşı Qoç babanın nəvəsidir. Ağalar babamın patısı qız. Baxın, bu maşallah və dayı olmuşlar. İsmail Əlim, söhbət bura gəldisə, o Qoç baba deyilən o anlayış, o nə ifadədir, nə sözdür, o haqda bir məlumat deyilir. Bu nəsil Türkiyədə gəlir, Türklərdir bunlar. Və bunlar gələndə uşağın birinin başında boynuz əmələcək. Bu təxminən neçəncə əsrə? Harbisa 17-18-ci əsrlər. Bunların əsas aşağıda, Aksu'da çoxlu bunların Qoç baba pirləri var. O pirlər deyəndə nələrdə tuturuz biz istəyirəm, yəni... Adamlar orada yaşayır. Məsəl üçün, mən səhv sözləyəm. Şəhid babanın tarixi haqqında material var. Bəli, var, mən də olmuşam. Mənə onun cəhbə vaxtı cəhbədən kitab getmişdilər, arxivdən. İki dənə obşu vərək, obşu dəftər var idi, 90 səhvəli. Ancaq Şəhid baba haqqında olan material, 12 vərəkli səhvədir. O vaxtda Abdin Əfəndi də olub Qubada. Bunlar haqqında geniş məlumat var. Nədir o məlumatlar? Mümkündürsə, bu söhbətin bu yerinə gəldiysə, həm o Şəhid baba haqda bir qısa olsa, bir də Qoç baba haqda məlumat verin. Siz nə oxumusunuz o haqda? Yəni? Mən oxuduğum məlumatı qısa deyəcəm. Şəhid babanın həcr deyən dili olur. Yaxşı həcr deyib. Pirlər haqqı, bu bir, ikinci çıxıb, baba Ajdərədə yaşayır. Bunlar Qoç baba bunlardan qabaq olur. Çıxıb baba ancaq öz fəaliyyəti nəticəsindir. Ancaq onlar Şəcərə gəlib. Həm də çıxıb babanın Şəcərəsi. Niyə miqrasiya ediblər, niyə gəliblər? Hə, o vaxtı misyonerləri yerlərə göndərir. Mən sən bir faktı deyim. Hətta Avaxılda pir var orada. O pir böyük bir cəryan. Nəqşibəndilik olmalıdır. Hə, deyən adın... Ömər ibn Avaxali, nəsə belə bir... O, dünya miqasında oytanıblar. Niyə görə deyirəm? Sən o sualıma görə. O, şah buradan o göndərib ki, Şirvanşah, get Bakıda yaşa. O, Bakıda 40 dənə quyu qazdırıb. Hərəsində bir şagirdən salıb, 40 gün orada saxlayıb. Xəlvətliyin şeydir. Atoncanə, xəlvətli cəhəm. Nəqşibəndi o xəlvətliyin. Və onu bütün Pirineya adasına qədər, Fransiyaya qədər, İspaniyaya qədər hamısını yayıb. Öz oğlu da gelib. O vaxtda da belənçi yayıblar, ərəblər bu cür yayıblar. Başa düşdüyün İslamçılığı bu cür yaşa bilirlər. Həm o... Gələk Qoç babaya. Qoç babanın, Şəhid babanın dövründə Şıx İsmail olur. Qoç babanın nəslindən, hə? Yox, Qoç babanın, hə, Qoç babanın nəslindən Şıx İsmail olur. Şıx İsmailin qəbri, Aksu'nun kəndi var. Qoç baba deyirlər ona da, mən gedib almışam, sahədə olur. Sahədə kəndində də Aksu'nun üzvüsüyləm? Demək, traktor ad eləyib, yadından çıxıb o kəndin adı. Traktor olan şumlayanda traktor, çotan sınıb traktor yerim. Deyirlər, hə, burada pir olur, deyə. Sonra onun nəvəsi, nəticəsi. Orada daha doğrusu, laf onu nədir? Orada həmin o qəbri götürüb, sahənin ortasında tək qəbirdir, daş qoyub, üstünə yazı var. Mən oraya ziyarət də gedmişəm. Çünki anam həməşə and içəndə Şıx İsmailin zamanıdır. Deyirdim, aynə, niyə Şıx İsmailin zamanıdır? Deyir, əqala, onun zürriyyəti olmuyor. Və də onun dediyi həqiqə olur, o momentdir. Bir rəvayət deyirdi, deməli, aşağıdan, qışlağdan gələndə, quşluya gələndə görüb ki, şəhərə gəlib də bazara. Qaydanda görüb ki, quşlar bunun yerini çalırlar otun. Deyib, ha, nə qayrısınız? Deyib, o, deyib, bax, bura məndir. Deyib, geri qaydanda, içxın götürüb aparıb, yağış yağıb, həmin ərazini içxın götürüb aparıb. Uçub tökülüb yəni? Uçub tökülüb, yəni uçqun olur da. Yəni, bunlar belə nəsildir. Qaldı ki, Şəhid babanın Ajdərədə böyük müridlər, yığıncaqları olur. O haqda məlumat var. Qoç baba, mən bir şey də bilmək istəyirəm sizə. Qoç baba türk olub, milliyyət yoxsa ərəb əsrli olub? Bax, bunu da aydınlaşdırmaq. Mən səhəb söyləyəm. Mən o tarixi nədən deyirəm? Bunlar türk əsrlər olub. Qoç baba? Anam onun içərində Kənaşa.
İlandan qırmaz götürüb. Urmelindən gələn, İlandan qırmaz götürüb. Çeyi minib İlandan qırmaz götürüb. Çeyi maral deyil, ceyran deməkdir. Babalarım dağımıza çaz. Yəni, onların nəsillərində belənçi olub. Onlar Türkiyədən gəlmədi, əslən Türkiyədən gəlmədi. Əgər ərəb də olsa, Roli ilə gəliblər, Urmiyədən gəliblər. Bax, bu məntiqdir. Mən çox dərinə getmirəm ki. Söhbəti, indi qaydarım bayaqçı söhbətinizə, Qoç hər halda Türklərə məxsus görürsən, şeydir. Görürsən, bütün yerlərdə Qoç şəkilləri Türklərə məxsus. Bizim özümüz Azərbaycanda da Qoç şəkilləri, o tarixi qədim. Bu hamısı Türk millətinə uyğun olan. Bu da bir daha dəqiqləşdirək ki, Türkiyədən gəlib bu nəsil və olan övladların birinin daha da gələn nəsil birində buyunuz olur. Onlardan qabaq nəsil olur, məsələn, Qoç ağa, Qoç Işıq ağa, bunlar nəsildir, böyüklərdir, Əziz ağa, bunlar hamısı əvvəlkilərdir, sonradan Qoç ağa. Bunlar təriqət əhli olub, bunlar hamısı özlərinin təriqət əhli olub. Özdə onlara el içində azar gəzdirənlər deyirlər, sən yapma gələ bilmirəm, gəlmirəm. Bunlar həməşə kətlərdə xaşıq çaldırırlarmış, otururlarmış. Çox maraqlı bir yerə gəldik. Mən izləyicilərimizə də bu məsələni demək istəyirəm. Şirvan zonasında deməli bir nəzir deyək, bir nəzir növü deyək, ehsan növü deyək, bu xaşıq bişirməkdir. Amma bilmirəm hansı dövrdə olur o. Mən özüm onu görmüşəm. Deməli, xaşıl bişirib cəmaata ehsan verilir. Mən özüm görmüşəm. Hər kəsən tutaq ki, bugün gəlmişsən bir evə. Onların düşərdə yerlər olub evlərdə. Deyirsiniz, bu Qoç baba ilə bağlıdır bu xaşıl bişirir. Mən dediyim Qoç baba. Bunlar deməli, hər kəsən öz xaşılını bişirib, ondan sonra bəşməzin də gətirib, gəlib orada dualayıblar, məclis qurublar, yeyiblər, durub çıxıb gediblər. Bunlara azar gəzdirənlər deyirlər. Nə deməkdir azar gəzdirənlər? Yəni, bunlar azar, insanları azardan qutarmaqdan ötürü bunları Allah-u Teala tərəfindən vərcib edir. Belə deyirlər.